İstiklal uğrunda kanlı bir kefen giymişim, ölsem de yaşasın vatan. Ceyhun Bey Hacıbəyov 1891-ci ildə anadan olub. Dahi Üzeyir Hacıbəyovun qardaşı, jurnalist, ictimai xadim kimi tanınıb. Bakıda, Sankt-Peterburqda və Parisdə təhsil alıb. Azərbaycan Cumhuriyyətinin rəsmi orqanı olan Azərbaycan qəzetinin redaktoru olub. Paris sülh konfransına göndərilən Azərbaycan nümayəndə heyətinin müşaviri kimi çalışıb. 1920-ci ildə baş verən çevrilişdən sonra mühacirətdə qalmağa məcbur olub. 1927-33-cü illərdə Prometey hərəkatının fəallarından biri kimi tanınıb. 1937-ci ildən Qafqaz jurnalının fransız dilli versiyasının redaktoru kimi fəaliyyət göstərib. Fransada nəşr edilən çoxsaylı jurnallarla əməkdaşlıq edib. Azərbaycan tarixi, ədəbiyyatı və dili haqqında çoxsaylı məqalələr yazıb. Ömrünün sonuna qədər Azərbaycanın dövlət müstəqilliyinin bərpası uğrunda mübarizə aparıb.